Türk geni. Evet. Nerede şu anda? Dediğimiz Türk ırkının özelliklerini taşıyor. Altaylarda. Hala bizde ne kadar? Bizde ne kadar? Onu yani Anadolu'da böyle bir DNA araştırması yapıldıydı. Biz çok büyük ölçüde Hint Avrupalı çıktık. Yani biz Türk geni %7'lere düşmüş galiba. Ha, biz unutmayın, biz Bizans'ın varisiyiz. Ve dolayısıyla müthiş evlenmeler olduğunu Osmanlılardan da biliyoruz. Osmanlı. Yani kendileri çok karışmışız. Dolayısıyla biz Müslüman Romalılarız bir yerde. Nuri Paşa'nın Kızıl Müqabilində Bakıya gəlib döyüşlərdə iştirakını. Bilirsiniz, sonra, burada bir qəbahət yoxdur. Ermənilərin aramızdakı münasibətin Osmanlı türklərinə görə pozulduğunu. Bir dəqiqə. Buyurun. Deməli, bir şeyi yadda saxlayın. Osmanlı ordusu muzlu ordu idi. Muzlu ordu para almasa heç vaxt müharibəyə getməz və girişməz. Yəni burada qəribə bir şey yoxdur ki, para müqabilində gəliblər Bakıya köməyə. Yaxşı. İndi biz Azərbaycanlıyıq yoxsa türküyük? Əvvəla insan özünü kim hiss edir, həmin millətdəndir. Amma bir şey də sizə deyim ki, indi belə bir elmdir, kaplo qrupa. Yəni qana görə, qanın tərkibinə görə müəyyən edirlər hansı xalqlar yaxındır, hansı xalqlar yaxın deyil. Kaplo qrupaya görə Azərbaycanlılarla türklərin qanlarındakı olan elementlər bir-birinə uyğun deyil. Türklər Asiyadan gəlmədilər. Onlar sarı irqə məxsusdular. Azərbaycanlılar Hind-Avropa irqinə məxsusdur. Ona görə mən Azərbaycanlıyam, özümü də Azərbaycanlı İran bizim için çok önemli bir şeydir. Bizim medeniyetimizin mebdeidir. Mebdeyi? Mebdeyi başıdır, kökedir. Bizim için, Türkler için İran medeniyeti çok önemlidir. Bir sebep var, bir şey söyleyeyim.